Deyirlər ki, çox fərsizəm. Zəmanədən xəbərsizəm. Yaşamağı bacarmıram. Kəsməmişəm ömrüm boyu bir yetimin tikəsini. Seçməmişəm adamların xırdasını, yekəsini. Döyməmişəm şöhrət üçün vəzifəli adamların qapısını. Gəzməmişəm üzdən məğrur daldasını. Palas kimi sərilərək qalmamışam ayaq altda. Mərdlik, namus axtarmışam əzəl başdan mən həyatda. Balalarım qeyb ancaq zəhmətimin çörəyini. Qazanc üçün, mənsəb üçün qırmamışam insanların ürəyini. Saxta dostluq, yalancı vəd, düşmənim də əzəl gündən. Xoşlamıram yaltaqların təmənnalı söhbətindən, ülfətindən, vəzifəni şöhrət üçün körpü bilən adamlarla yoxdur aram. Mən insanlıq yollarında fədaiyəm. Mən ədalət yollarında cəfakaram. Ambarları siçan kimi ac gözlüklə gəmirənlər, rəislərə bəxşiş deyə pay verənlər, pul verənlər, göz yaşları bahasına evlərini gümüşlərlə, billurlarla dolduranlar, insanların sevincinə od vuranlar, uzaq yaxın şəhərlərdə pul səpənlər, harın harın, düşmənim də əzəl gündən, düşməniyəm mən onların. Yaltaqlığı, xəyanəti, qara fikri, bəd niyyəti, nəzakətin pərdəsinə bürüyənlər üzdə məğrur gəzə-gəzə, gözümüzdə miskinləşib çürüyənlər bəyənməsin məni. Nə qəm, mən dünyaya insan gəldim, insan kimi gedəsiyəm. Qəhqəh çəkib gülsün mənə neçə yaltaq, neçə harın. Yaşamağı bacarmıram qoltuğumda. Sözüm ey xoş, ürəyi boş. Ərin haram pullarından fikri sərxoş xanımların. Bəzən benzin, bəzən beton, bəzən pambıq hesabına villaları, maşınları qoşalayan, ürəklərə, şuurlara zəhər tökən, şübhə yayan, zəlillərin qəlbi, fikri zəlillərin düşməni. Çörəyinə neçə haram, dediyinə neçə yalan qata-qata yaşayanlar bəyənməsin məni. Nə qəm, mən şairəm. Mən şairəm, ürəyimi günlərimə yedirərəm. Mən şairəm, ədalətdir tanrım mənim. Ürəyimin döyüntüsü, gözlərimin işığıdır varım mənim. Yaşamağı bacarmıram. Mənə yaddır yalmanaraq yaşayanlar. Bu amala gedən yolda həm dostum, həm düşmənim var. Deyim ki, yaşamağı bacarmıram. Yaşamağa bir şərəfdir bu həyatım. Mənim bu cür fərsizliyim fəxri adım. Həyatımdan mənə çatan ən dəyərli mükafatım. Bu Adil Babayevdir. Bu vətənini, millətini, dilini, xalqını, ölkəsini, torpağını, çayını, daşını, qəmbərini sevən, amma kişi kimi yaşayan Adil Babayevdir.